sizə ekler hazırlamaq istədim. Bunun üçün bizə lazımdır 1 stəkan su, 5 ədəd yumurta, 1 stəkan un, 100 qram yağ. Gördüyünüz kimi bir balaca qazan götürüb 1 stəkan su əlavə elədik. Üzərinə də 100 qram yağ. Qazın üzərində 100 qram yağımız suda əriyir. Üzərinə 1 stəkan unumuzu əlavə edirik. Əlimizi saxlamadan hardasa 5 dəqiqə qarışdırırıq. Gördüyünüz kimi demək olar ki, hazırdır. 5 dəqiqə əlimizi saxlamadan qarışdırdıq. İndi isə qoyuruq tam soyusun. Biz indi əvvəl 2 yumurtamızı əlavə edirik. Mikserini alırıq. Sonra isə 3 yumurtamızı əlavə edirik. Xəmirimiz hazırdır. İndi isə sobamızın listini yağlayıb bu şəkildə tökürük. Eklerlərimizi sobada 25 dəqiqəyə 200 dərəcədə pişiririk. Eklerlərimiz hazırdır. İndi isə biz arasını balaca kesib. Mən pişmiş skşonla istifadə edirəm. Kim istəsə kremlə əvəz eləyə bilər. Eklerlərimiz hazırdır. Nuş olsun.